Həyatda bir dənə sözdüm qızım, sənə güclü qadın olmaq yaxşı şeydir. Evdə birinci gündən ki, özü göstərdin fəhlə ya, ömrün axırı anbazın. Onu bacarıram, onu bacarıram, onu bacarıram. Bütün naqruska sənin üstüvə düşür. Orada, bilsə necədir? Mən deyirəm ki, gəlinləri qızlarımız var ha. Bizim qızlarımıza çox ceyiz verməsinlər. Ne üçün? Hər şey olanda kişinin marağı bayırda olur. Qoy özləri çalışsın, alsınlar, əziyyət çəksinlər, onun qədrini bilərlər. Hər şey hazır olanda onun qədri bilinmir. Maraq bayırda olur. Hər şeyin var da, neyi çatmır? Başa düşdün? Amma biləndə ki, bu istəkanın biri var, biri yoxdur, çalışırlar, əl-ələ verirlər. Çox ceyizli bir şeydir. Mən evimi çox istəyirəm. İmarətdə saxla məni, lap qızıl tekstində mənim üçüncə saxla məni, mənim küncüm olsun. Öz yatan yerim olsun. Qadın var ki, səhərdə axşamacan bir dənə sumka salır bura, açqın taxır gözünə. Heç nə olmur, elə mağazinlərdədir. Nə alır, heç özü də bilmir, nə istəyir. Küçə nərdədir? Nə yığmağındadır, nə yığışdırmağındadır. Belə də giyinir, çıxır ki, deyər sanki hansı ministerin arvadıdır. Evinə görsün, bir dənə təmiz yer tapmazsan oturmağa. Bir dənə istəkən tapmazsan ki, çay içəsən o ilə. Cin ürkür, nənəm demişkən.